Sentyabrın 10-u saat 14.17-dir. Bu da deməkdir ki, artıq 4 saatdan çox bir müddət ərzində Rusiya tərəfindən göndərilən humanitar yardım Bərdə rayonunda qalmaqdadır və Azərbaycan tərəfinin təkliflərini baxmayaraq hələ ki Ağdam Xankəndii yolunun girəcəyinə belə gəlməyib və biz bunun öncəki buraxılışlarda və bağlantılarda Beynəlxalq Qızıl Xaç Komitəsinin Rusiyaya qızıl Xarici cəmiyyətə təsqiq barədə danışmışdıq. Məsələ orasındadır ki, Rusiya tərəfi və Rusiyaya təşkilatlar, Rusiya özü ölkə olaraq Ukrayna ilə müharibə başlayandan sonra bir sıra beynəlxalq təşkilatlardan kənarda qaldıb, bəzi təşkilatlarda onun üzvlüyü donduruldu, bəzilərindən ümiyyətlə çıxarıldı və belə də belə olarsa belə xalq qızılqaç komitəsi nadir təşkilatlardandır ki, Rusiyaya hələ də orada tam hüquqlu üzvdür. Və çox güman ki, məhz bu rüçaqdan istifadə eləyərək müəyyən təzyiqlər göstərilir Rusiyaya Qızılqaç cəmiyyəti. Nə və təbii ki, Rusiya tərəfi də burada hansısa əlavə gərginliyin yaranmasını istəmir və çox güman ki, tərəddüdün də səbəbi budur, amma məsələ ondadır ki, artıq 4 saat müddətində Ə, həmin oyuq maşını Dərdə rayonunda gözləməkdədir və dünən məlumat yayılmasına baxmayaraq ki, Erməni tərəfi bu humanitar yardımı qəbul etməyə hazırdı. Bu gün artıq biz Telegram kanallarında müxtəlif videolar görürük ki, müəyyən Erməni əsilli sakinlərin qrupları yığışıb və bu humanitar yardıma qarşıdır öz etirazını bildirirlər. Təbii ki, bu təşkilatlanmış şəkildə baş verir. Biz bunu alırıq. Bundan öncə Azərbaycan tərəfinin göndərdiyi və artıq 13 gündür ki, burada həmin bu Ağdamxan kəndi yolunda gözlədiyi 2 yük maşınını qaçmamaqdı. Bəhanə onu gətirirdi də ki, Azərbaycan tərəfindən heç bir yardım istəmirlər və sitat Azərbaycan ununu qəbul etməyəcəklər, sanki onun bir milliyyəti olurmuş. Maraqlısı odur ki, artıq Rusiya tərəfindən də humanitar yardım qəbul etmək istəmirlər. Ümumiyyətlə son zamanlar rəsmi Rəvan tərəfindən də və Qarabağdakı separatçılar tərəfindən də Rusiyaya qarşı daha sərt ritorika görürük və faktiki olaraq biz deyə bilərik ki, Ermənistanla Rusiyanın münasibətləri son illər ərzində pisləşməyə doğru gedirdisə, artıq bu günlər ərzində pik nöqtəyə çatıb və Dünən Ermənistanın baş naziri Nikol Paşinyan bir sıra dövlət liderlərinə zəng vurdu, Makronla danışdı, Şolstandan danışdı, İran prezidenti Rəisi ilə danışdı. Lakin və amma Rusiya prezidenti Vladimir Putinə zəng etmədi və bu gündə biz görürük ki, artıq Qara Qabağ Ermənliləri Rusiya humanitar yükünü qəbul etmək istəmirmişlər. Bu çox maraqlı halda eyni zamanda biz Rusiya humanitar yükünün Bərdə rayonundan çıxmasını gözləyirik. Hələ ki bir hərəkət yoxdur o istiqamətdə və gərginlik olaraq qalır. Biz səhər saatlarından görmüşük ki, Azərbaycan Müdafiə Nazirliyi tərəfindən artıq üç müxtəlif məlumat yayılmışdı. Erməni tərəfindən törədilən təxribatlarla bağlı eyni zamanda artıq bir neçə gündür ki, İranın müəyyən qüvvələrinin yaxın Telegram kanallarında və kütləvi informasiya vasitələrində guya İran tərəfinin Azərbaycanla Ermənistanla sərhədi böyük qoşun topladığı barədə məlumatlar də yayımlanır. Lakin e, reportdan ola həmkarlarımız öz e, kanalları ilə öyrənə biliblər ki, diplomatik mənbələrdən öyrənə biliblər ki, əslində bu məlumat o dərəcədə reallığa uyğun deyil və biz həqiqətən də gördük ki, dünən və bu gün ərzində İranın hərbi dairələrin dairələrin nümayəndələri Azərbaycanla müəyyən görüşlər keçirdilər və o görüşlər zamanı Azərbaycan-İran hərbi əməkdaşlığı da müzakirə olundu. İstənilən halda vəziyyət gərgin olaraq qalmaqdadır və biz hələ ki Rusiyadan göndərilən humanitar yükün Bərdədən əvvəl Ağdam Xankəndiy yoluna, sonra isə bir başqa xan kendi şəhərinə hərəkət etməsini gözləyirik.